Salam əziz atlılar, bugünkü dərsimiz qarışıq ədədlərin vurulmasıdır. Biz keçən dərsimizdə kəsirlərin vurulmasını keçdik. Qarışıq ədədlərin vurulması da uşaqlar. Əgər kəsirlərin vurulmasını yaxşı mənimsəmişsə, qarışıq ədədlərin vurulması onun kimidir, daha ondan da asandır. Məsələn, gəlin bir neçə qarışıq ədəd yazaraq onun vurulmasını izah edək. Ümumiyyətlə, ilk növbədə qarışıq ədədi vuranda nə edirik? Məsələn, yazmışam 2 tam, elə birinci misalın birincisini yazıram. 2 tam 9-da 7 vurulsun 15. Ümumiyyətlə, kəsirləri vuranda və ya böləndə, bölmədə də görəcəksiniz, qarışıq ədədlərdən gedirsə söhbət, onu birinci, ilk növbədə düzgün olmayan kəsirə çevirməliyəm. 2 tam 9-a 7-ni düzgün olmayan kəsirə çevirmək üçün məxrəcini saxlayıram. 2-ni 9-a vur, üzərinə 7 gəlirəm, eləyir 25. 2 9-um 18, üstünə də 7 gələnə 25. Daha sonra isə vurulsun 15. Artıq biz kəsirlərin vurulması dərsinə qayıdırıq. Kəsri kəsirə vuranda və yaxud da tamı kəsirə vuranda surət surətə vurulur, surətdə məxrəci məxrəcə vurulur, məxrəcdə yazılır. İxtisar etmək mümkündürsə ixtisar aparıram. İndi uşaqlar, baxın, bu 15 kəsirsizdir. Görürsünüz, kəsir yoxdur. Deməli, bu surətin sayılır. Əgər kəsir yoxdursa, ədəddə o surət deməkdir. 25 vurulsun 15, aşağıda da 9. 15 ilə 9 hər ikisi 3-ə bölünür. Ona görə 3-ə ixtisar aparan burada 3 qalır, burada 5 qalır. 25-i 5-ə vuranda 125 bölünsün 3. Dərs bitməyib, yəni misal bitməyib. Axıra qədər getmək lazımdır. 3-də 125 düzgün olmayan kəsirdir. Bunu düzgün kəsirə çevirmək üçün deməli 125-i 3-ə bölürəm. 12-nin içərisində 3, 4 dənədir. 5-in içərisində 3, 1 dənədir. Qalıq 2 qalır, məxrəc qalır yerində. Bu qaydada həll edilir. Və yaxud da uşaqlar, bu A bəndi idi. F bəndindən izah edeyim. Misal 1-in F bəndindən izah edeyim. Məsələn, 10 tam 4-də 1 vurulsun. 10 tam 4-də 1 vurulsun. 1 tam 41-də 1. 2 dənə qarışıq ədəddir. Qarışıq ədədi, qarışıq ədədə vuranda ilk növbədə bayaq dediyim kimi biz bunu birinci düzgün olmayan kəsirə çeviririk. 10 tam 4-də 1-i düzgün olmayan kəsirə çevirmək üçün onu 4-ə vurub üzərinə 1 gəlirəm, edir 41. 4-də 41 vurulsun. 1 tam 41-də 1-i düzgün olmayan kəsirə çevirmək üçün məxrəc qalır yerində. 1-i 41-ə 1 vurub üzərinə 1 gəlirəm, edir 42. Daha sonra məxrəci məxrəci vurub məxrəcdə yazıram, surəti surətə vurub surətdə yazıram. 41 vurulsun, 43. Elə vurma şəklində yazıram. İxtisar aparmaq üçün hələ vurmuram ki, özümü əziyyətə salmayam. Rahat yolunu seçmək lazımdır. Baxıram ki, surətdə də məxrəcdə 41 var. Elə bunlar ikisi də 41-ə bölünür, hər birində 1 qalır. Surətlə məxrəcdə 42-dən 4 var. Hər ikisi 2-yə bölünür, burada 21 qalır, burada 2 qalır. Deməli, cavabımız 2-də 21-i verir. 2-də 21 düzgün olmayan kəsirdir. 21-in içərisində 2, 10 dənədir. Və qalıq 1 qalır, 10 tam 2-də 1. Doğru cavabımız etdi. 10 tam 2-də 1. İndi azdan çoxdan qarışıq ədədlərin vurulmasını izah etdim. Keçən ikincinin A bəndinə. Deməli, deyilir ki, 12 tam 9-a 7 ədədini 3 dəfə artırıb, üzərinə 9 tam 12-də 7 əlavə edin. 12 tam, nə deyirsə mən onu yazacağım. Dediyi kimi, 12 tam 9-da 7 ədədini 3 dəfə artırıb deyirsə, vurursan 3-ə. Və üzərinə 9 tam 12-də 7-ni gəl deyirsə, 9 tam 12-də 7-ni gəlirəm. Bərabərdir. Deməli, birinci ifadədə həmişə biz keçmişik ki, vurməməli yerinə yetirir. Deməli, vurmanı yerinə yetirəcəm. 12 tam 9-a 7 düzgün olmayan kəsirə çevirəcəm. 12-ni 9-a vuranda 108, üzərinə də 7 gələcəm, 115. Vurulsun 3 yazılır surətdə. Üstə gəlinsin, 9 tam 12-də 7 yazılır yanında. Bərabərdir. 3 ilə 9 ixtisar gedir 3-ə. Burada 3 qalır, burada 1 qalır. 113-də 115 topla 9 tam 12-də 7. Bu da bərabərdir. Uşaqlar, 3-də 115 düzgün olmayan kəsirdir. Bunu mütləq düzgün olan kəsirə çevirməliyəm. 115-in içərisində 3 axtarıram. 11-i 115-i 3-ə bölmək üçün birini 11-i 3-ə bölürəm. 11-i 3-ə böləndə 3 eləyir. Qalır burada qalıq 2. 25-i 3-ə böləndə 8 eləyir. Qalır qalıq 1. Məxrəcdə də 3. Topla 9 tam 12-də 7.
Toplamı olanda mən qarışıq ədədlərin toplanması, çıxılması izah edəndə dedim ki, toplamı olanda heç bir problem yoxdur. Tamla tamı toplayıram, kəsirlə də kəsir. 38 ilə 9-u toplayacaqsınız, eləyəcək 47. 3 ilə 12-ya ortaq məxrəc 12-dir. 12-ni 3-ə böləndə 4 eləyir, 12-ni 12-yə böləndə 1 eləyir. 4-ü 1-ə vurub üzərinə 7 gələndə 11 eləyir. Deməli, cavabımız 47 tam 12-də 11-ə bərabərdir. Məsələ 3-ə baxırıq. Məsələ 3-də deyilir ki, ölçüləri 5-də 4, 1-tam 5-də 1 və 1-tam 5-də 2 desimetr olan düzbucaqlı paralelepiped düzəltmək üçün neçə desimetr məftə lazımdır? Bu bizim düzbucaqlı paralelepipedimiz. Uşaqlar, baxıram ki, 4 dənə hündürlüyü var, 4 dənə uzunluğu var, 4 dənə də eni var. Deməli, hər birindən 4 dənə lazımdır. Yəni, 5-də 4... Topla, əvvəlcə toplayıram, sonra 4-ə vuracam. 1 tam 5-də 1, topla, 1 tam 5-də 2. Hər üçünə ortaq məxrəc 5-dir. 1 ilə 1-i toplayıram, 2 tam. 5-də 4 ilə 5-də 1-in cəmi 5-də 5, üstünə də 2 gəlirəm, 5-də 7. Aldığım cavabı düzgün olmayan kəsirə çevirirəm ki, mən vurma əməli yerinə yetirəndə mənə rahat olsun. 2-ni 5-ə vurub üzərinə 7 gələndə 17, 5-də 17. Hər birindən 4 ədəd olduğuna görə 5-də 17-ni, yəni ümumi cəmi 4-ə vururam, eləyir 5-də 17-ni 4-ə vuranda 68. 68-in içərisində 5, 10, 3 dənədir. Burada 3 qalır. Qalıq 3 qalıb, 3-ü də 5-ə bölürəm, 3-ü 5-ə bölmədiyinə görə vergülü qoyuram, 30-un içərisində 5, 6 dənədir. Doğru cavabımız 13 tam 10-da 6. Və yaxud da, əgər cavab kəsirləndirsə, 13 tam, qalıq 3 qalmışdır, məxrəc qalır yerində, 5-dən 3. İndi keçək növbətiyə. Deyilir ki, ana nahar üçün lazım olan kartofu 6 dəqiqə ona kömək edən kiçik qızı isə eyni sayda kartofu 18 dəqiqə soyar. Aşağıdakı suallara cavab verək uşaqlar. Əgər ana 6 dəqiqəyə soyursa, qızı 18 dəqiqəyə soyursa, hər biri ayrı-ayrılıqda 1 dəqiqəyə, ana 6-da 1, qızı isə 1 dəqiqəyə 18-ə 1 hissəsini soyacaq kartofların. Daha sonra ikinci də deyir ki, onlar birlikdə işləsələr kartofun hansı hissəsini soyarlar? Əgər birlikdə işləsələr 1 dəqiqəyə 6-da 1 və 18-ə 1 hissəsinin cəmi qədər kartof soyacaqlar. Hər ikisinin cəmi, hər ikisinə ortaq məxrəc 18-dir. 18-i 6-ya böləndə 3 edər. 3-ün də üzərinə 1 gəlirəm, 4. Hər ikisi ixtisar gedəcək. 2-yə cavab edəcək 9-da 2. Deməli, kartofun 9-da 2 hissəsi soyular. Onlar bütün kartofu birlikdə neçə dəqiqəyə soyarlar. Aldığımı cavabı, yəni 9-da 2-ni tərsinə keçirdən çevirəndə 2-də 9, deməli 4-dən 10-da 5 dəqiqəyə soyacaqlar. 9-u 2-yə böləndə 4 eləyir, vergülü qoyuram. 1-in yanına 0 yazıram, 12-yə böləndə 5 eləyir. 4-dən 10-da 5 dəqiqəyə soyacaqlar. Deməli uşaqlar, qarşıq ədədlərin vurulması dərsindən bu qədər.